Sasım hele böyle kaldı, güzelden biri. Burada da sıfırda sıkıp neyse. Geçen iki mandarin videosunda demiştim ki Mazda Miata modunu tapsam onu da çekerim ve modunu taptım. Bu video özelde mandarini tabii ki silmedim, buradadır. Ve bu da Mazda'mız. Spawn elədim, o da kırmızı olarak geldi. Ben nedenini değiştirmeyeyim kalsın. Demek ki grafta şeklini de asmışam. Ona göre de eləyəcəm. İçi de belədir. Köşek. Hoşuma geldi. Neyse geçtik. Ve tabii ki yine Hikmet Usta'nın yanına gidersin. Bunun da nömrəsini 10MX505 elədim. Ve geldik. Ooo, özel olarak yazıblar oran. Mazda Miata MX-5 köşek. Maşının təmir edeyim. Armora dəyməyək. Tormuzu pulla. Buferler. Buferler belədir. Arxa buferdə heç bir şey göstermir. Yəqin ki belədir. Arxa buferə dəyməyək. Normalde Fəxrinin maşında üstü bağlıdır ama burada eləyə biləcəyi bilmirəm. Motoru pulla. Və səs boğucu. Səs boğucunu da belə eləyək. Signala dəyməyək. Işıqlar. X-Mon, neon istemiyorum. Nömrə də bunu eləyək. Spreyə dəyməyək. Aa, bağlayabilirik. Geçek, bunu eləyəcəyik. Spoiler. Spoiler balacadır, bundandır. Pasatka ən aşağı. Təkərlər qızıl, bir də ağdır. Bilmiyorum, tapa bilmiyordum. Millet, bir də bir eynisini tapdım. Deməli, indi bunun rəngini də qızıl eləyəcəm. Yəni, biraz tam bunun kimi deyil, ama evi idarə edərik. Heç düşünmürdüm eynisini tapa biləcəyimi. Şüşələri, yani şüşələri belədir. Və bitdi. Demək olar ki, yani eynisi oldu. Işığını da açım. Eynisi. İndi isə mən bunun pasatkasını ayarlayayım, təkərini falan ayarlayayım. Və hazırdır. Sol tərəfdə GTA 5-dəki şəklidir. Sağda isə real həyatdakı şəklidir. Məncə birə-bir eynisi oldu. Mən bayaq soldakinə şəkil mi dedim? İndi görək Mazda mandarindən sürətlidir yoxsa mandarin videosunda 250-240 ilə gedirdi. İndi görək Mazda neçə ilə gedirdi. Əndi basırıq və getdik. Mandarin daha sürətliymiş. Mazda 200 falan gelir. Çünkü son anda bir de sürat arttı. 177 kaldı. Sonra birden bire sürat arttı. O məncə 200 falan gedər. Caps lock-la da yoxdur bir də. Bıraxdım. Maşın qabağı yerə dəyir. Yani tamamıyla sıxsa bu 200'e gelir. Ben 190'a kadar sıxdım anda. Maşının kabağını biraz kaldırırım. Yoxsa bu... Çünkü kabağı yere deyir. Maşın girgiş hareketler edilir. Maşının kabağını kaldırdım yine yere deyir. Belə oynuyor. Neyse, çıxar şehre. Mazda'nın sesini hiç eşitmemişim. Oyunda da yəqin ki bir eynisini deyiblər. Çünkü oyunda belə maşın səsi yoxdur yəqin ki. Bu arada bir şey diyeceğim. Bir videomuz 1100 izlenmeni keçib. Ama like'ı 30'dan aşağıdır. Normalde böyle şeyler demirəm ama videoları izlediyse xahiş beğenmeyi unutmayın. Çünkü demesem de atmışsınız. Yani videonun sonunda değilim ama yani videonun
Yəqin ki ortalarında da demək lazımdır. Çünki 1100 baxışa 30'dan aşağı like çox azdır. Like videonun ana səhifədə qabağa çıxma ehtimalını artırır. Ona görə də xahiş videoları bəyənməyi unutmayın. Dislike atanların ta. Məncə mandarinin bir adı varsa bu Mazda'nın da bir adı olmalıdır. Məncə Mazda'nın adı olsun nar. Nar neydi oğlum? Olo. Deydim. Videonu beğenip paylaşmayı, kanala abone olmayı unutmayın. Sağ olun.